Salam, axşamınız xeyirli uğurlu olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri yenidən. Gecə çəkilişi ilə, qəşəng bir evlə qarşınızdayıq. Hal-hazırda Mərdəkanda Vətən restoranından üzbəüz bir küçədəyik. Gəlmişik sizlərə yeni satışa çıxan bir möhtəşəm ev təqdim eləməyə. Ev 9 sotun içində inşa edilib, dəyərli izləyicilər. Bir saatda gözləyirik, bir saatda gözləyirik ki, sizə bu evi gecə görüntüsü ilə təqdim eləyək. Həyəti çox möhtəşəmdir. Qəşəng bir avı havası var deyə bilərəm, çünki bayaqdan buradayıq və heç sıxılmadıq. İstəyirəm baş tərəfdən çəkək, göstərək. Həyətə daxil olarkən həm çöl tərəfdə, həm içəri tərəfdə avtomobil saxlaya biləcəyiniz yeri var, üstü bağlıdır. Yəni, qış aylarında da rahatlıqla saxlaya biləcəyiniz. Həyətdə geniş hissəni, demək olar ki, yaşıllıq qazon əhatə eləyib. Böyük palma ağacları var burada. Həyətdə işıqlar sensorla da yanır, belə də yanır. İndi isə keçək. Həyətdə olan yay və qış mətbəximizə cam balkonlu. Döşəməsi kerama, granit və isti döşəmə olan, içində manqalı, qaz piltəsi, moykası, stol-stulu qoyulmuş, televizoru, daha nə istəyiriz ki? Hər bir şey ilə təmin olunmuş, qəşəng bir 35 kvadratlıq yay və qış mətbəximiz var. Həmən qarşısında da uzunluğu 10, eni isə 6 metr olan dərinliyi 1.60, filtrli, daşma tipli şəlaləli hovuzumuz yerləşir. Qarşı tərəfi də qaldırıblar gördüyünüz kimi, yəni qonşular tərəfindən görünməsin deyə. Orada da hovuzun filtr sistemi qoyulub. Keçək indi arxa tərəfə baxaq, görək nələr var. Sağ tərəfdə həyətin ümumi sanitar qovşağı yerləşir. Onu da çəkib göstərəcəyik. Gəldim, istədim sizə bu ağacı qeyd edeyim, dəyərli izləyicilər. Çünki bu ağacın tam-tamına 85 yaşı var, düz eşitmiş, 85 yaşı var. Zeytun ağacıdır, yəni çox baha qiymətə alınıb. Yəni, möhtəşəm bir şeydir. Gedək indi arxa tərəfə. Burada həyətin sanitar qovşağı yerləşir, ışığını keçim yandırım. Aksesuarları da qoyulub. İndi isə bu möhtəşəm həyəti gəzdikdən sonra keçə görək evin içində nələr var, proyekti necədir, evdə nələr qoyulub. Daxil olduq evin içində, dəyərli izləyicilər, görürsünüz necə qəşəng ürək açan bir holu var. Yəni, mən bunu hiss eləyirəm. İnşallah ki, siz də hiss eləyirsiniz. Girişdə böyük bir şkaf qoyulub, güzgülü, rahat əşyalarınızı yığa biləcəyiniz. Təbii ki, istəsəniz bu sən də artıra bilərsiniz, çünki olduqca geniş bir koridoru var. Burada da böyük bir güzgü qoyulub. Ümumiyyətlə, ev çox ürək açan evdir. Ümumi sayısı 330 kvadratdır. Keçək birinci zaldan başlayaq. 60 kvadratlıq böyük bir zalı var, dəyərli izləyicilərimiz. Televizoru qoyulub, lüstraları asılıb, bütün divan kreslosu, hər bir şey burada da stol-stulu qoyulub. Sadəcə şəxsi əşyalarınızı götürürsünüz, gəlirsiniz, yəni demək olar ki, ev əşyalı halda satılır. Buradan da qəşəng bir hovuz mənzərəmiz var. Evdə tam olaraq isti döşəmədir. Yəni, istirik sistemi burada tam olaraq isti döşəmədir. Gördüyünüz kimi burada da kerama granitdən istifadə olunub yerdə. Hündürlük də, çox qəşəng bir hündürlüyü də var. Çəkək, göstərək. Maraqlı çilçıraqları var, düzdür. Mətbəx mebili qoyulub. Burada da hər bir otaqda televizor olduğu kimi mətbəxdə də var adası. Burada da evin ümumi sanitar qovşağı yerləşir. Bütün aksesuarları qoyulub. Burada çamaşır xanası var. Rahatlıqla paltar yuyanınızı, ütünüzü burada həll edə bilərsiniz. Keçək, birinci yataq otağı. Burada iki kravatlı bir yataq otağı düzəldilib. Evdə uşaqlar varsa, rahatlıqla bu otağı seçə bilərlər. Keçək digər otaqlara. Ev 6 otaqlıdır. 5 yataq otağımız var. Bu ikinci yataq otağı. Burada da bütün əşyalar qoyulub, televizoruna kimi hər bir şey var.
Hemen üzbəüzündə həyat mənzərəli digər yataq otağını yerləşir. Burada da bütün əşyalar qoyulub. Təbii ki, istəsəniz zövqə görə əşyaları dəyişə bilirsiniz. Qapılar səhv etmirəmsə 2 əştad olmalıdır. 3? 3. Burada digər yataq otağı, yəni evin 4-cü yataq otağı, öz sanitar qovşağı və dolab otağı ilə bərabər. Gəlin. Gəldim. Bu da növbəti və sonuncu yataq otağıdır, dəyərli izləyicilərimiz. Bu otaqda həmçinin həyat mənzərəlidir, qəşəng mebeli qoyulub. Orada özünün sanitar qovşağı və dolab otağı var. Çıxdıq həyətə, yəni gəldik bu videomuzun daha sonuna dəyərli izləyicilərimiz. Bir çəkdik, göstərdik. Ümid edirəm ki, siz də bəyəndiniz. Təbii ki, yerində baxmaq istəsəniz, əgər əlaqə nömrələrimizi qeyd edirik, zəng eləyib, gəlib, rahatlıqla öz yerində elə baxa bilərsiniz. Bütün şəkilləri, videoları bizdə var. Evin bütün sənədləri qaydasındadır, ipotekaya yararlıdır, kupçası var, qazı, suyu, işığı daimidir, hər bir şey var, axtardığımız hər bir şey evdə var. Ev Mərdəkanda Vətən restoranının üzbəüz küçələrdən birində yerləşir. 9 sotun içində 330 kvadratlıq çox qəşəng bir ev təqdim elədik sizlərə. Qiyməti isə start olaraq 830 min manatdır. Təbii ki, real alıcılarımıza hər zaman dediyim kimi endirim edəcəyik. Bizi izləyin, kanalımıza abunə olun, like eləməyi unutmayın. Çünki sizin like-larınız bizim üçün çox önəmlidir, dəyərli izləyicilərimiz. Özünüzdən müayət olun, sağ olun.